Salam dostlar, sizi kanalımda görməyə çox şadım. Bugün sizə sarımsaqlı çörəyi necə hazırladığımı göstərmək istəyirəm. Bu dadlı qəlyanatla siz həm səhər yeməklərində, həm günorta yeməklərində əsasında şorbalarla yiyə bilərsiniz. Bunun üçün bizə bir ədəd çörək, mən baget götürmüşüm, siz başqa formada çörək də götürə bilərsiniz. 50 qram yağ, şüyüd və yaxud cəfəri, bir iri baş sarımsaq və duz lazım olacaq. İlk öncə sarımsağın baş hissəsini kəsib duzladım, sonra folqaya büküb qoydum 200 dərəcə qızmış sobaya və 40 dəqiqə ərzində bişirdim. Sarımsaq bişəndən sonra onu folqasından ayırdım ki, tez otaq temperaturuna düşsün. Sonra onu xırda-xırda doğradığım şüyüd və yumşalmış kərə yağı ilə bir qaba yerləşdirib çəngəlinə yaxşıca əzdim və belə bir qarışıq halına saldım. Gördüyünüz kimi qarışıq çox yumuşaq və belə bir krem teksturu olur. Götürdüyüm bageti ortadan böldüm. Həmən yarını təzədən iki hissəyə böldüm və ancaq iki dənə hissəni istifadə etdim. Alınan qarışığı bu iki çörəyə qalın lay ilə yaydım. Nəzərinizə çatdırım ki, düzəltdiyim qarışıq tam bu çörəyin iki hissəsinə çatdı. Və qarışığı çörəklərə yayandan sonra onları sobalisinə yerləşdirib 220 dərəcədə ventilyasiya rejiminə xırçılı qabığı alınsın deyə 20 dəqiqə bişirdim. Və gördüyünüz kimi necə ləzzətli görünür. Üstü necə qızarıb. Çörəyi istədiyiniz formada kəsib servis edə bilərsiniz. Çox dadlı və asan hazırlanır. Dadı da çox mükəmməldir, inanıram siz də bəyənəcəksiniz. Videonu axıra kimi izlədiyiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşmək ümidi ilə. Sağ olun.